Azərbaycanın işğal altındakı torpaqlarında qondarılmış separatçı terrorçu rejimin Qanunsuz Müdafiə Nazirliyi və Təhlükəsizlik Xidmətində ermənilərin ərazidən təcili təxliyəsi haqqında sənəd imzalanıb. Moderator.az xəbər verir ki, bu mat erməni mediasında və sosial şəbəkələrdə yayılıb. Sənəddə qondarma rejimin Qanunsuz Müdafiə Nazirliyinin Qarabağdakı ermənilərə təcili evakuasiyaya hazır olmaqları barədə xəbərdarlıq etdiyi bildirilir. Ancaq məlumatda eyni zamanda iddia edilir ki, güya bu Azərbaycan hakerləri tərəfindən erməniləri təşvişə salmaq üçün yayılan fake xəbərdir. Həmin fikir isə yalnız Ermənistanın informasiya təhlükəsizliyi üzrə eksperti Samvel Martirosyan bildirir. İstər işğalçı ölkənin, istərsə də separatçı terrorçu rejimin müvafiq qurumları bu xəbəri təkzib edən heç bir bəyanat yaymayıb. Azərbaycanda 2020-ci ilin oktyabr ayında müddətli həqiqi hərbi xidmətə göndəriləcək çağırışçılar Silahlı Qüvvələr üzrə xidmət yerlərinə təyinatla bağlı Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti tərəfindən sentyabrın 25-də SMS vasitəsilə məlumatlandırılıblar. Xidmətin yaydığı məlumatda deyilir. Bununla yanaşı vətəndaşlar xidmət edəcəkləri hərbi hissə və qoşun növünü Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəsmi internet saytının elektron xidmət bölməsinin həqiqi hərbi xidmət Çağırışçıların hərbi xidmət keçmə yeri haqqında məlumatlar alt bölməsində özləri haqqında tələb olunan məlumatları müvafiq qaydada daxil etməklə dəqiqləşdirə bilərlər. Həmçinin mobil telefonlardan çağırışçıların şəxsiyyət vəsiqələrinin nömrələrini 9100 nömrəsinə qısa mesaj şəklində göndərməklə də müddətli həqiqi hərbi xidmətə çağırış barədə məlumat əldə etmək mümkündür. Bu xidmətdən bütün mobil operatorlara məxsus nömrələri olan şəxslər istifadə edə bilərlər. Prezident İlham Əliyevin Avqustun 26-sında imzaladığı Azərbaycan vətəndaşlarının 2020-ci il oktyabrın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam əsasən 2002-ci ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1985-2001-ci illərdə doğulmuş yaşı 35-ədək olan silahlı qüvvələrdə müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2020-ci il oktyabr 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Cənubi Qafqazda gərginliyin artması fonunda ATƏT-in Minsk qrupunun həmsədrləri müəyyən fəallıq göstərib və münaqişə tərəfləri ilə danışıqlara başlayıb. Xüsusilə gizli məlumatlar var ki, artıq İrəvanda ATƏT-in Minsk qrupunun danışıqlar masası arxasında oturmaq təklifini qəbul ediblər. Ermənistanın münaqişənin Madrid prinsipləri üzrə həllinə razılıq verdiyi də bildirilir. Axar.az xəbər verir ki, bu barədə Ermənistanın Fakt qəzeti məlumat yayıb. Qəzetin Ermənistan hökumətindəki mənbəsinin sözlərinə görə Ermənistan Minsk qrupunun təklifini qəbul edib. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, bu sənədin bəzi məqamları ona aydın deyil və o izahat üçün vasitəsilərə müraciət edib. Xatırladaq ki, 2007-ci ilin noyabr ayında Madriddə Minsk qrupunun həmsədr ölkələri, ABŞ, Fransa və Rusiya nazirləri Ermənistan və Azərbaycanın arasındakı münaqişənin əsas nizamlanma prinsiplərinin ilkin variantını, yəni Madrid prinsipləri adlı sənədi təqdim ediblər. Madrid prinsiplərinə əsasən ilk mərhələdə Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil olmayan 5 rayondan və Laçının 13 kəndindən işğalçı ordu çıxarılmalı və bu torpaqlar Azərbaycana geri qaytarılmalıdır. Geri qaytarılması nəzərdə tutulan rayonlar aşağıdakılardır: Ağdam rayonu, Füzuli rayonu, Cəbrayıl rayonu, Zəngilan rayonu, Qubadlı rayonu və Laçın rayonunun 13 kəndi. Gələcəkdə sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin üzvü olan abituriyentlər sənəd qəbulu zamanı müəyyənləşdirilə bilər. Konkret nöqtəsiz xəbər verir ki, bunu Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbasada deyib. Onun sözlərinə görə hazırda ali məktəblərə sənəd qəbulu zamanı abituriyentin həssas qrupa aid olub-olmadığı bilinmir. Amma ola bilsin ki, belə abituriyentlərin sosial statusu ilə bağlı gələcəkdə təqdim edə biləcəkləri sənəd əsasında onların sayını elə sənəd qəbulu zamanı müəyyən edək. Bu sənəd əsasında da bu məlumatlar bizdə də olsun. Bu səbəbə görə hazırda bizdə bu il ali məktəbə qəbul olan həssas təbəqəyə aid olan abituriyentlərin sayı barədə məlumat yoxdur. Biz ərizələri qəbul edən zaman abituriyentin fin kodu vasitəsilə kimliyini yoxlayırıq. Məlikə Abbaszadə əlavə edib ki,
ödənişli ixtisaslara qəbul olanların bir qisminin təhsil haqqı dövlət hesabına ödəniləcək. Bu, qaçqın və məcburi köçkünlər, şəhid ailələrinin üzvləri üçün həmişə olub. Amma bu ildən valideyn himayəsindən məhrum olan və s. həssas əhali qrupuna aid edilən ailələrin övladlarının təhsil haqları dövlət tərəfindən ödəniləcək. Bu abituriyentlər sənədlərini hazırlamalı və ali təhsil universitetə təqdim etməlidirlər. Yalnız bundan sonra onların təhsil haqqı dövlət hesabına ödəniləcək. BMT Təhlükəsizlik Şurasının 853 saylı qətnaməsinə əsasən Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılmasının yenilənmiş zaman qrafiki tərtib edilməlidir. BMT-nin müvafiq təsisatları BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasına və Azərbaycanlı məcburi köçkünlərin doğma torpaqlarına qayıtmasına tövbə verməlidir. BMT Təhlükəsizlik Şurasının qətnamələrinin vaxt məhdudiyyəti yoxdur. Həmin qətnamələr icra edilənə qədər qüvvədədir. BMT Təhlükəsizlik Şurasının qətnamələrinin təhrif olması isə qəbul edilməzdir. Qafqaz İnfo xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev BMT Baş Assambleyasının 75-ci sesiyasının ümumi debatlarında video formatda çıxışında söyləyib. Dövlət başçısı vurğulayıb ki, Ermənistan-Azərbaycan münaqişəsi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməlidir. Azərbaycanın ərazi bütövlüyü heç vaxt danışıqlar mövzusu olmayıb və olmayacaqdır. Azərbaycanın suverenliyi və ərazi bütövlüyü tam şəkildə bərpa edilməlidir. Dağlıq Qarabağ qədim və tarixi Azərbaycan torpağıdır. Qarabağ Azərbaycandır. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda həftə sonu ictimai nəqliyyat işləməyəcək. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah qərar qəbul edib. Qərara əsasən 26 sentyabr saat 00:00-dan 28 sentyabr saat 06:00-dək Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda ictimai nəqliyyatın hərəkəti və Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılır. ABŞ səfirliyi Azərbaycanda olan ABŞ vətəndaşlarına xəbərdarlıq edib. Bu barədə səfirliyin mətbuat xidməti məlumat yayıb. ABŞ-ın Azərbaycandakı səfirliyi ABŞ vətəndaşlarının gərginliyin artması və Ermənistan-Azərbaycan sərhədinin bəzi hissələrində baş verən son hadisələrlə əlaqədar Abşeron yarımadası xaricində vacib olmayan səyahətlərdən qaçmağa çağırır. ABŞ-ın Bakıdakı səfirliyi səfirlik işçilərinə və onların ailə üzvlərinə Abşeron yarımadasından kənarda səyahət etməməyə tapşırıb deyə səfirliyin məlumatında bildirilib. Səfirlik, Azərbaycanın bütün regionlardakı ABŞ vətəndaşlarına son hadisələri bilmək üçün yerli medianı izləməyi tövsiyə edib. ABŞ səfirliyi ABŞ vətəndaşlarını ictimai yerlərdə ehtiyatlı davranmağa və hər hansı yarana biləcək nümayişdən uzaq olmağa çağırır. Səfirlik təhlükəsizlik vəziyyətini izləməyə və ehtiyac olduqda əlavə məlumat verməyə davam edəcək. Səfirliyin yaydığı məlumatda bu da qeyd olunub.